Flavinho, gördünüz mü? Flavinho sağ cinaha doğru irəlilədi və Tural onu kölgə kimi izləyir. Bu bir tərəfdən yaxşıdır, digər tərəfdən Turalın mövqeyinin boşalması deməkdir. Burada indi Sadio diqqətli olmalıdır ki, Turalın boşaltdığı mövqeyini doldura bilsin. İndi bax, həmin mövqedən Bertucci, onun önündə Ramaldanov var. Bertucci ötürməsi. Gol. Hesab açıldı. Bu yəqin ki, Tiago'ya hafta gol yazılacaq. Heç artıq golunu vurub, rahatdır və buna baxmayaraq ehtiyatlı olmaq lazımdır müdafiədə, çünki istənilən bir əks həmlə baha başa gələ bilər komandaya. Rəşad Sadıqov, onun ötürməsi, Nforu yaxşı gördü, Tiago var burada. Nfor qazandı Tiago ilə mübarizəni. Araz Abdullayevin zərbəsi 2-0. Bu da belə dediyimiz kimi. İlk hücumu Nefsinin ikinci hissədə inanılmaz bir şey edə bildiyim. Villa topu qapıdan keçirmədi. İndi Turalın asması. Nildo! Nəhayət! Ötürməz Karvataki! Bəli, bəli, gol Adrian Skarvataki ardıcıl olaraq ikinci oyunda Xəzər Lənkəran üçün vacib gol vurur. Adrian Skarvataki.